Bacısı oğlu vətən müharibəsində qazi oldu. Özü isə şəhidlik zirvəsini ucaldı. Söhbət şəhid İsmail Məmmədovdan gedir. Sabirabadın Cəngan kəndində şəhidimizin adına inşa olunan Abidə Bulaq kompleksinin açılışı olub. İsmail Məmmədov 1992-ci ilin martın 10-da Sabirabad rayonunun Cəngan kəndində anadan olub. Azərbaycanın Daxili İşlər Nazirliyinin daxili qoşunlarının əskəri olan İsmail Məmmədov 2020-ci ilin sentyabrının 27-sində Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması uğrunda başlanan vətən müharibəsi zamanı Füzulinin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. İsmail Məmmədov noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. O xalqın vətənini sevən bir evlad idi. İsmail çox cəsur oğlan idi. Çox valideynə bağlı evlad idi. Vətənə bağlı evlad idi. Çox zəhmətkeş uşaq idi. Mən fəxr edirəm ki, mənim beləcək cəsur, mərd dayımlar. Özüm Talışkan Suqovşan istiqamətində döyüşlərdə ağır yaralandım. 2-ci qrup qaziyəm hal-hazırda. İsmail Məmmədovdakı Füzuli istiqamətindən başlayaraq Şuşaya qədər gedib döyüşüb. Əlbəyaxı döyüşlərdə böyük mərdli cəsarət göstərib, hünər göstərib. Şuşa istiqamətində şəhid olub. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də uzun ömür can sağlığı versin. Salam əmi, salam əmi, vətənə arxa duran qəhrəman, daş altında düşmənə qan utduran qəhrəman, sən bu xalqın əbədi xatirində qalmışsan, Şuşanın dağlarından cənnətə yol salmışsan. Şəhidimiz ölkə başçısının sərəncamları ilə vətən uğrunda Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Səmir Şahvaroğlu, İlgiz Abdurrahmanlı, Dünya TV.